وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Şeyh Muhammed'in bir fetvası var ki, bidətçi imamın arkasında cənazə namazı qılmaq olmaz və ya dəfnində iştirak eləmək olmaz. Fetvaya aydınlığı gətirəndiyinizdə. Yəni, Şeyh Muhammed deyir ki, nə? Bidətçi imamın arkasında... Bidətçi, o ümumi sözdür, qardaşlar. İndi bidət baxırdı, bidət hansı bidətdə? Var bidət küfrə aparan. Lakin səhi nədir? Səhi budur ki, İmam hələ müsəlman sayılırsa qiblə əhli, onun arxasında namaz caizdir, namaz səhiddir. İmam kafir olsa, onun arxasında namaz onda batildir. Məcbur olsan qıl, amma sonra qaytar girən, sonra qaytarsan. Amma imam hələ kafir deyil və qiblə əhli sayılırsa, müsəlman sayılırsa, namaz onun arxasında qılınır. Necə Şeyxülislam da buyurur İbn-i Teymiyyə, hətta bidət, Şeyxülislam deyir ki, bidətçinin arxasında namazı tərk eləyən özü bidətçidir. Yəni, siz çaşdırmasan alimlərin sözləri. Ola bilər, Şeyx Muqbil artıq onu deyir ki, kafir olan, artıq kafir olan, təyin olunub ki, kafir də o. Çünki səhi budur ki, Əhlüsünnə və Cəman mənhəcində bidətçinin arxasında namaz qılmaq olar və qılırlar. Sahabələr xavaricdən arxasında qılıb cənazə, namaz. Ona görə gəldilər Osman radiyallahu anhə, çünki Osman radiyallahu anhə mühasirə almışlar ev dustağı. Dedilər ki, ya əmir-il müminin, bəs xavariclər imam diyarır Mədinədə. Peyğəmbər sallallahu aleyhi ve sellem məscidində dedilər ki, onlar diyarır, neyini edir? Dedi ki, qılın. Namaz ən xeyirli əməldir. Kim o əməli edirsə, onunla edin. Aydındır. Əhlüsünə qılır. Yəni, amma bir şey var da, qardaşlar, bax. Məsələn, var ümumi rəy, əhlüsünənin üsulu var. Qaydalar qoyulub. Sonra kimsə alimlərdən ola bilər, nəsə desin. İndi bizdə ya əhlüsünənin üsulunu qoyaq o tərəfə, onun sözünü götürək, ya da onun sözünü qoyaq bu üsula və buranla yozaq. Aydındır. Olur hələ. Görürsən, sələf alimlərindən hərdən nəsə qoyurlar, olur, olur. Və ya təfsilat vermir. Ümumən deyir, hələ şeylə o şey çaşdırmasın. Yəni, bu xavariciləri o çaşdırır və xavariciləri də qardaşları elə çaşdırmaq istəyirlər, şübhatmaq istəyirlər. Və sən deyir ki, Şeyh Fozan namaz qılmayan kafir görür, məsələn də. Sən deyir, görsün, ümumi rəydir, Şeyh Fozan, bəli, alimdir, var elə rəy. Hələ rəy var, əhlüsünnədə, Şeyh Fozan deməsə də. Lab, Şeyh Fozan deyib ki, namaz qılmayan kafir deyil, möminlərin möminisidir, məsələn. Lakin biz deyirik ki, bəli, bu rəy var. Bu rəy var. Belə rəy var, bəli, ümumən deyilir. Lakin müəyyənə tətbiq eləmək üçün, ne üçün təkfirin təkfir məsələlərdirsə, təkfirə qayıdırıq. Onun şərtləri var, ondan sonra bəli. Salamı hizbilərlə və onun ətrafında olan siravilərlə də kəsməliyik. Qeyd edim ki, o siravilər isə dəvətdə fəaldırlar, dəxtlər paylaşırlar və s. Yoxdaşlar, bilirsiniz, salam məsələsi belədir ki, biz hizbilər cürbəcürdür də, var elələr ki, məsələn, mumeyyilərdir və s. Onlara salam yox, belə sıralara salam veriyorlar, qardaşlarımızdır. Sadəcə çaşıblar, düzdür, səhv özlərindədir. Kim hazır, səhv özündədir. Lakin yox, belə sıralara salam verin. Biz fəal indi nisbidir də, ola bilər adam fəal olsun, bu məsələ problemdir ümumiyyətlə. Qardaşlar deyir, yox, salam verməyəcək, yox, fəaldir. Obrisi qardaşlar deyir, yox, fəal deyil. Yəni, fəallığı nədir? Yəni, ola bilər, indi avandır, götürüb dəstəyə paylayır. Və ya xoşu gəlmələr, götürüb dəstəyə paylayır, məsələn. Hələ o demək deyil, dəst paylamaq, ola bilər, avandır, bilmir. Xeyr istəyir, elə bilib ki, budur düz, götürüb paylayır. Görürsən ki, bilmir məsələləri. Amma məsələləri bilsə, məsələləri artıq məlumatlıdır. Bilir, nə var, nə yox, buna baxmayaraq, xavaricdən tərəfi saxlayır, ona salam verməyin, salamını da almayın. Amma var avamları, qardaşlar, dərsi paylamaq hələ o demək deyil, fəaldır. Avandır. Danışsan, deyəcək, nə, o nədir, mənhəc nədir? Heç bilmir, mənhəc nədir? Hə? Belə məsələlərdə, qardaşlar, biraz hikmətli olun. Siyasətiz olsun, tələsməyin. Yəni, onlar bizim qardaşlardır. Sadəcə, bəzilərini dindirəndə heç bilmirlərin nə var, nə var. Sadəcə inciyib. İnciyib, abi, mənə salam vermədilər, abi, yaxşı məndə belə. Hə? Yəni, inciyiblər çoxsu, yəni. Əqidə mənhəc heç bilmirlər nə söhbət gedir. Aydındır. Ona görə biraz belə hikmətli olun, tələsməyin. Yəni, qəliz olmayın da. Allah-u Teala buyurur.
Peygamberimize sen gel gəliz gəldi olsaydın etrafındaki hamısı kaçardı senin yanından. Etrafı kim idi? Abu Bakr, Ömer, Osman, Ali, Maviye, Abu Hureyra. Ona göre kardeşler biraz hikmetli olun. Bəli biz bidətə qarşı, hizbilərə qarşı şiddetliyik. Sələflər seçilir bu məsələdə ama avamlara qarşı özü olan bizim kardeşlerimizdir. Sadece alladıblar. Alladıblar aydındır. Çünkü biz artistlerle rastlaşmışıq. Artistler. Sözleri deyirlər, sonra deyirlər, deməmişəm. Ama bu da problem. Deyirlər, zapis getir, tez şey çıxıb. Zapis veya nəm. Yani. İnternette hoşa gelmeyen hallar gördük. Fikirləşdik ki, bu bəzi vətəndaşlara təsir edə bilər. Sual budur ki, etiraz bildirmək için hicabı yandırmaq olar. Və hicab zülmün simvoludur. Hicab zülmün simvoludur. Kim deyir bunu? İnternette fikir vermeyin. İnternette çok şey var da. Ne var internette? Kur'an-ı Kerim diyor ki internet. Yani internette her şey var. Ona göre hansı səfih çıxıb veya savadsız hicabı yandırır vs. Hicab sənə ne inib ki? Hicab sənə eybləri örtür. Hicab sənə ərin üçün saxlayır ki, sən o yerləri ancaq ərin görsün. Əlbə sərf eləmir bu. Ərin istəyir ki, hamısı görsün. Hicab sənə, bu hicab hörmətdir qadına. Hicab onun ərinə hörmətdir. Hicab onun qardaşına hörmətdir. Hicab onun oğluna hörmətdir. Hicab ne edirsən? Sən deyir ki, evdə də gəzgilən hicabla. Hicab sadəcə sənə nə deyib? Sənə deyib ki, ey müsəlman qadın, ey cahil qadın, məsələn. Övrəti örtkünə. Amma ərinin yanında açkinə. Məhrəmlərimin yanında qardaşının, atası, atabın yanında açkinə. Əmvin yanında dayısın, amma əm oğlumun yox. Çünki ala bilər səni. Xal oğlunun yox, bibi oğlu. Dayıoğlu onlar ala bilərsən, olmaz. Hicab sən qorumaq üçündür. Sən namusunu qorumaq üçün, saxlamaq üçün ki, sənə hamı baxmasın. Sənə ərin baxsın. Yalnız. O ərinə də sərf edir əslində. Lakin insanlar biraz başqa cür başa düşürlər. Bir siz cəmiyyətdə var da, belə fikir yayanlar, həm də internetdə özünüz deyirsiniz. Başqa cür təqdim edirlər. Təəssüf. Hicab özü bizdə deyil ki, bir dənə, xristiyanlarda da hicab var. Cuhudlarda da var hicab. Onlarda lap dəhşətlidir. Hələ ən yüngülü İslamdır, qardaşlar. Amma İslam hədəfdədir. İslamın şiddətli göstərirlər. Düzdür, xavariclər əsada görə istifadə edirlər. Xavariclər əslində onlara xidmət edir. Onların dəvətinə, təbliğatına. İslam belə baxanda bütün dünya dinlərin içində ən rahatıdır, ən yüngülüdür. Böyle hər bir məsələdə. Bəli. Qardaş Türkiyədə faciə baş verdi və sələflərin terror aktlarına qarşı mövqeyi necə olmalıdır? Ümumiyyətlə, sələfi müsəlman terroru qarşı olmaz. Terror haram da olmaz. İnsanları haqsız yerə öldürmək olmaz. Öldürmək ola bir dənə döyüşdə. Döyüş meydanında, hə. Amma belə, məsələn, gedin mağazinin yanında, metroda, uşaq bağçasında, qocalar evində. Hətta müsəlman olmasalar belə. Olmaz, haramdır. Olmaz, insana haqqına girsən. Pişiyə görə qadın cənnətə düşür. Pişiyə görə də cəhənnəmə düşürlər. Pişiyə görə nə deyə həbs eləyir, acından öldürüb. Sən insanları bəs haqqına gələndən ola. Bu hamısı bir sən lə iləhə illəllah düzgün başa düşməmək. Bax, odur. Bu bəladır, bəla. Sələflər həmişə mövqeyə aydın bu məsələdə. Bəli. Bəzi insanlar deyir ki, biz sizlərə şəxslər barədə sual verəndə bunu fitnə adlandırırlar. Bəs onların salamat elm əhli barədə danışmağı niyə fitnə olur? Bilirsiniz, onlar sadəcə, onlar, bilirsiniz necədir, onlar, yəni necə deyim, artistik, hə. Onlar məsələn, başqalarından danışanda fitnə olmur. Aydındır, amma onlardan danışanda, deyil, qışqırırlar ki, baxsa, şahsı, hər şey dağıldı, hər şey getdi. Bəs fitnə. Amma özləri danışırlar. Düzdür, belə aşkarda yox. Aşkarda illə qardaş olaq, bir olaq. Söz söhbət olmaz. Hər yan gül çiçək olsun. Hə, belə qulaq asan da avam deyir, nə yaxşı danışırlar. Nə yaxşı da. Hə. Amma yox, pərdə arxası həddad edirlər. Girdilər, deyirlər, belə. Hə, anlamayın hələ şeylərə. Yəni, düzdür, şəxslər barədə danışanda iki şey fikir vermək lazımdır. Elm olsun, yəni cahillicə yox, yəni birdən dəqiq məlumat olmalıdır. İkinci də adillik olsun, zülüm olmasın. Sən nədir onu deyinən, vəssalam. Ondan aşağı, ona görə biz hərdən qardaşlarla da oturanda
Deyir, ancaq dini məsələlər bizi maraqlandırır. Mənhəci məsələlər. Biz başqa məsələlərə toxunmuruq. Baxmayaraq hərəsinin ətrafında başqa məsələlər də var, amma toxunmuruq. Dini bizi din maraqlandırır. Mənhəcimiz, əqidəmiz, biz onu qoruyuruq. Aydındır? Onlara fikir verməyin. Onlar məsələn, onlardan danışanda deyirlər ki, şey qeybətdir. Onlar danışanda deyirlər sünnədir. Sonra daha onlar danışdılar, ona görə dedilər, yox, siz də danışan sünnə olur. Yəni onlar belə oynayırlar, bilirsiniz? Fikir verməyin. Hamısı nədəndir? Güclü mənhəcdən çıxıblar ona görə. Kim haqq yoldan çıxdı, nə gəldi danışır. Gah belə deyir, gah belə deyir. Bəli. Əgər hansısa bir kafir İslam dininin adını eşitsə, yəni İslam adında bir din var və salam. Amma ömrünün sonuna kimi dini araşdırmasa, qiyamət günü fitrət əhlindən hesab olunacaq. Əslində fitrə əhliyə qardaşlar. Elxan Azərbaycan xalqın fitrə əhli görürdü. Yəni kafirdilər. Zaps da özüm eşitdim. Ya, özü də maraqlı bir sinədir. Başa salır kimisə orada. Deyir ki, yox, biz hani o hüccət var, şərtlər, zat, o deyir, müsəlmanlara aiddir. Bizim xalq onlardan deyil axı, onlar fitrə əhlidir. Ona görə olan hökum bu dünyada kafirdir. Ahirətdə Allahın istəyi altındadırlar. Özüm eşitdim. Mənim qardaşlar da var eşitdim. Sadəcə halallıq vermir qardaş yayımağa. Amma biraz keçsin, yayacaq. İnşallah. Çünki bu şeytanı bəyan eləmək lazımdır. Özünü səlifə göstərək, səlifən adından təqdim edir özün. Problemdir qalışdan. Özüm eşitdir. Fitrə əhli kimdir əslində? Əslində fitrə əhli kimdir? Fitrə əhli məsələn, elə yerdə yaşı heç də eşitməyib. Bilmir İslam nədir? Məhəmməd nədir? Sallallahu aleyhi ve sellem kimdir? Tanımır. Hətta bizim müəllimlərdən biri deyir ki, o vaxt ki, təyyarə düzəldi, başladıq. Saudiya hökuməti böyüdü axı dövləti. Ərazisi böyüdü. Başladıq uçmağa öz ərazimizi, yəni tam gəzə bilməmişdi. Səhranın ortasında qəbilələr var idi. Yəni sahabələr ora gəlməyib. Elə bilər ki, heç kəs yoxdur da orada. Onlar da bilmirlər Məhəmməd kimdir, Abu Hüreyra, İbn Abbas, eşitmirlər işinə. Hələ də ölüblər. Aydındır. Onlar heç kəs gəlib çatmıyor. Və ya məsələn biri tayqada yaşayır. Və ya cunglidə yaşayır məsələn, qanibalzad məsələn. Heç nə onları çatıb gələməyib. Fitrə əhli olardır, yəni bir xəbər olan. Onlar fitrə əhlidir. Yoxsa bizdən kimdə soruşsun, deyir ki, Rəbbi kimdir? Allah. Peyğəmbərin kimdir? Məhəmməd sallallahu aleyhi ve sellem. Qiblər nə aradır? Kəbə. Kitabın hansıdır? Quran. Belə fitrə əhli olar. Yardan səni mübahisə də eləyə bilər. Deyə bilər, məndən güclü müsəlman yoxdur bu dünyada. Yəni belə fitrə əhli olar. Fitrə əhli bulardır. Yəni bir xəbər olan. İndi o kafir ki, eşidib İslamlar ki, bilmir nədir, soruşa bilməyib. Allah bilir. Ola bilsin, onlardan hesab olunsun. Allah bilir. Fasiqlik edən müsəlmanı birbaşa fasiq adlandırmaq olar? Yox, nəsihətdən sonra da. Nəsihətdən sonra ola bilər. Məsələn, adam fisq eləsin, nəsihət eləsən düzəlsin. Dərhal hökum verməyin. Ola bilər düzəlsin adam. Yox, yaradan düzəlməsə, davamlı eləsə, onda fisq. Demək olar ki, əməlində fasiqlik var. Fasiqlik deyilən əməlində fisq var. Belə deyilsən yaxşıdır, əməlində fisq var. Aydındır. Qardaşlar, yavaş var çıxarıq ha. Axırıncı sual. Rusiyadan bir qardaş sual verir ki... Deyicə elə toydu, nə deyək burada? Rusiyadan bir qardaş sual verir ki, mən onlayn olaraq mağazadan ayaqqabı sifariş edirəm. Amma ayaqqabının naqisliyini görüb geri qaytardım. Mağazada ayaqqabını geri götürüb mənim kartıma kompensasiya kimi ballar yüklədi. Bu ballarla əşya almaq olar. Bu ballar riba sayılır yoxsa? Yox, inşallah yox, bir şey yoxdur. Şirkət özü verib ki, yəni üzrlü gör də bizi. Sən baxdın. Axırıncı sual yaxşı. Amma yavaş-yavaş çıxaq. Rafizlər deyir ki, siz hakimə qarşı çıxmayın deyirsiniz. Hər şey yaxşıdır və s. Amma digər ölkələrdə hamı yaxşı yaşayır. Uşaq pulu verdilər, amma isə bizdə vermirlər. Bu, Rafizinin sualına nə cavab verir? Heç Rafiz nədir? Rafiz də danışır. Onun sözdür, uşaq pulu vermirlərsə hakimə qarşı çıxmaq lazımdır. Sələ uşaq pulu verməsin, lakin əmənimanlıqda yaşayırsan. Müqayisə eləyəndə, nəinki uşaq pulu, çox şeydən yaxşıdır. Başqa yerdə uşaq pulu verirlər, gəl götürürlər hər şəhərindən. Allahı şükürlə. Aydındır. Biz demirik ki, hər şey yaxşıdır. Əlhamdülillah, hər şey, əlhamdülillah,
var olabilsin nəsə var, amma elhamdülillah biz şükürlü eləyik Allah Taala'ya. Bəli. Bir də sonuncu sual, azanla iqamə arası əli açıb dua etmək olar? Dua eləmək olar, amma əli açıq, əli açmadan. Çünki dualar bəzi vaxtlar əli açmaq olar, bəzi vaxtlar əli açmadan eləyirsən. Onlardan da biri azanla iqamə arasında. Əli açmadan eləyə bilərsən. Aydındır. Allah razı olsun. Və səlamu aleyküm.